Gəncədə 2 az yaşlının küçəyə atılması ilə bağlı xəbər yayılıb. Məlum olub ki, uşaqların qəyyumu olan nənələri 4 aylıq körpəni və onun 3 yaşlı qardaşını Gəncə şəhər icra hakimiyyətinin binasının qarşısına qoyaraq gedib. O nəvələrinə qayğı göstərə bilmədiyini əsas gətirərək onların dövlət müəssisəsinə yerləşdirmələrini istəyib. Qızım narkoman olduğuna görə vəziyyət şərait bu. Uşaqları da məcburiyyət qarşısında bu haqq hesabları eşidirəm, görürəm, gündə 40-ın, gündə dava. Apardım, qoydum icra hakimiyyətinin qabağına, qəşəkcə. Dedim, bu siz, bu da uşaqlar. Ailəsi tərəfindən atılan uşaqlar müayinə üçün xəstəxanaya yerləşdirilib. İlkin müayinə olunub hər iki uşaq, laborator, instrumental müayinələr nəticəsində yuxarı tənəffüs yollarının virus infeksiyası aşkarlanıb. Hazırda uşaqların hər ikisində vəziyyəti stabildir. Laborator göstəriciləri əvvəlkinə baxanda düşübdür norma daxilində. Gəncə şəhər baş polis idarəsinin əməkdaşları və digər aidiyyəti qurumların nümayəndələri ilə birlikdə akt tərtib olunaraq az yaşlılar müvəqqəti olaraq xəstəxanaya yerləşdirilib. Hazırda aidiyyəti komissiyanın bu sahədə araşdırmaları davam etdirilir. Komissiyanın rəyindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Məsələ Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komissiyası tərəfindən nəzarətə götürülüb. Az yaşlılar uşaq evinə yerləşdiriləcəklər. Günay Sevinç, Antiqə Fərəcova, ASTV Xəbər.